Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mənim Naxçıvan Muxtar Respublikasında onun hansısa qurumlarında baş verənlərlə hər hansı bir əlaqəm yoxdur. Güya Naxçıvanı tərk etməyim barədə səslənən fikirlər isə absurddur. Bir qaz xəbər verir ki, bunu Günəşin Səsi infoya açıqlamasında Naxçıvan Ali Məclisinin sabiq sədri Vasif Talıbovun yeznəsi, Daxili İşlər Nazirinin və Kömrük Komitəsinin sədr muavini olmuş General Səbuhi Novruzov deyib. Qeyd edək ki, sosial şəbəkələrdə Səbuhi Novruzovun Muxtar Respublikanı tərk etdiyi barədə xəbərlər yayılıb. Yaş həddi ilə bağlı təqaüdə çıxdığını deyən Səbuhi Novruzov hazırda evində olduğunu bildirib. Mənim bu məsələlərin heç biri ilə əlaqəm yoxdur. Kömrükdə aşkar olunmuş faktlara adiyyətim yoxdur. Çünki həmin quruma bir ildir təyin olunmuşdum. Heç bir səlahiyyətim yox idi.